bu gün sizə bir video çəkəcəyik. E, elə isə keçək e, videomuza. Bəzən e, cəhd etməyə ilə acı birlikdə ola bilmir. Çünki sən e, bir şeyi acını e, beynində qurulayırsan amma amma cəhd edən adamlar heç vaxt acını qurulamaz. Heç vaxt acı ilə yaşamır. Həmişə cəhd etməklə yaşayır. Həyatda nə olursa gərəkli olduğu üçün olur. Məsələn, Rəhman bu sözü həm şey işlədir. Həyatda gərəkliyi olduğu üçün olur. Bəzi adamlar deyirlər ki, o sözü demək niyə lazımdır ki, hər mənada. O sözü demək, bəzi insanın ə, ağzından bir türlü acı sözlər çıxır. Məsələn, onlar acı sözləri demək müdüzgündür, yoxsa həyatda gərəkliyi olduğu üçün ol olmaq demək. Məncə həyatda gərəkliyi olduğu üçün olmaq demək. Çünki həyatda gərəkliyi olduğu üçün deyirsən, və öz işivə konsentrasiya olursan, deyirsən ki, həyatda bir türlü gələn ağrılar, acılar Allah'a məxsus olan bir şeydir. Demək ki, bunu Allah istəyir. Yəni həyatda nə olursa gərəkliyi olduğu üçün bunu deyirsən. Və sonra isə öz işivə başlayırsan. O necə deyim, mənasız düşüncələrə fikir vermirsən. O düşüncələri beyindən biraz kənara uzaqlaşdır, sanki öz işivin yaxşı getməyi, öz işivin daha yaxşı getməyi və s ə e, necə deyim e, ona görə həyatda öz üçün yaxşı getməyini istəyirsənsə beynindəki neqativ enerjiləri çıxar çıxar. Az. Həyatda nə olursa gərəkliyi olduğu üçün olur. O zaman açd qal, sevgi ilə qal. Mənnə əlaqə saxlamaq üçün 051 777 19 37.